Bura qədər bu küləkdə mən sağ-salamat gəlib çıxmışamsa, böyük adamam. Bakı axırıncı dəfə nə vaxt bu qədər küləklər şəhəri olmuşdu, mən xatırlamıram. Düzdür, paytaxtımıza küləklər yaraşsa da toz torpaq işi korluyur. Magistralda küləyin gücündən maşınlar titrəyir, insanlar yeriyə bilmir. Ağaclar sınır, hara gəldi aşır. Deməli, dünəndən başlayan güclü külək nəticəsində 7 ağac aşıb. Dənizdə dalğanın hündürlüyü 3 metrə çatıb. Ümid edirəm ki, heç nə olmaz deyib bu havada suya girməzsiniz. Küləklər şəhəri olmağın türklər demiş, bədəli buymuş. Bəli. 39 dərəcə istidə külək sözün əsl mənasında səhra atmosferidir. Bayaq yolda qalxan qumun görüntüləri çıxdı qabağıma. Dedim bu hadisənin bir dərə məcnunu çatmır. Dövr başqa deyə, indi məcnun olmaq dəllik yox, cəsarət tələb eləyir. Çöldə havadan asılı olmayaraq gündəmimiz dəyişməz olaraq qalır. Maaşını ala bilməyən işçinin müdir tərəfindən zorakılığa məruz qaldığı iddia olunur. Bağçada müəllim işləyən xanım 300 manat əmək haqqını ala bilməməklə yanaşı, az yaşlı atizmli uşağını da bağçadan çıxarıblar. Uşaq bağçasının müdürü özünü niyə uşaq kimi aparır ki? Məsələ artıq hüquqi müstəvidə həll olunur. Mənə maraqlıdır, bu müdür görəsən bilmir ki, belə şeyləri şikayət eləyirlər. Özü də tərbiyəçilik işi ilə məşğulsan. Öz məsələni niyə mədəni yolla həll eləyə bilmirsən? Həll eləyə bilmədiyimiz digər məsələ isə zibilliklə bağlıdır. Hökməlidə bir ərazi rəsmən zibil poligonuna çevrilib. Orada bura zibil atanın yazsalar da bu problem həll olan deyil. Hökməlidə olan zibilə. Baxın. Bizim o mötəbər divar yazıları bu məsələni həll eləyə bilmirsə, deməli həqiqətən dövr dəyişib. 2026-cı ildə paytaxt şəhərin kəndində küçə zibilxanaya dönə bilər də, yəni. Oranın təmizliyinə baxıb hər ay maaş alan adamlara məsuliyyət proqramı yazılmayıb deyəsən. Xırdalanda daha betər problem var. 28-ci məhəllədə binanın zirzəmisinə kanalizasiya suları dolub. Cəmaət gərək şikayət eləsin ki, onu təmizləsinlər. Binadakı 70-ə yaxın ailə illərdir bu problemi yaşayır. Sakinlərdən biri deyir ki, evin içindən qoxu gəlir. Evlər həşəratlarla doludur. Qonaq getdiyimiz yerdə deyirlər ki, üstünüzdən kanalizasiya gəlir. Paltarlarım hamısı iyi verir, yorğan döşəyim iyi verir, evimdə pərdələrim iyi verir. Mən qonaq gedirəm, qonaq getdiyim yerdə deyirlər səndən nə kanalizasiya iyi gəlir. O evdə uşağı necə böyütsünlər? Oradan necə sağlam gələcək çıxsın? Niyə düzəltmirsiniz oranı? Yoxsa Xırdalanda qalanlar bu millətin balası deyil? Yaxşı ki, oradan reportaj hazırlanıb, yoxsa illərlə yada düşməyəcəkdi. Özdə istidə kanalizasiyanın qoxusu necə kəskinləşir, mən təsəvvür də eləmək istəmirəm. Könül istəyər ki, külək o qoxunu ora baxmayan qurumun məsul şəxslərinə qədər aparsın. Onda başa düşərlər insanlar necə incinir, necə əziyyət çəkir. Qoy bu külək yatsın, qırılmış ağaclar, uçmuş köhnə damlar bərpa olsun. Bu kanalizasiya mövzusuna bir də qayıdacağıq. Özünüzü küləkdən və günün istisindən qoruyun. Hələlik.